Mingəçevir Dövlət Universitetinin iki əməkdaşı kənd təsərrüfatı məhsullarının daşınmasında innovativ texnologiyaların tətbiqinə yeniliyə imza atıblar. Universitetin əməkdaşları AgriVision layihəsi ilə birlikdə təşkil edilən Bakı Qida Hakatonunun qalibi olublar. Onların təklif etdiyi üsulla yüklərin uzaq məsafələrə itkisiz daşınması daha səmərəli olacaq. Həm tələbələrimizdən, həm də gənc əməkdaşlarımızdan ibarət olan startup komandaları müxtəlif yarışmalarda iştirak edirlər, universitetimizi təmsil edirlər. Bu günlərdə Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyi tərəfindən yerli tərəfdaşlarla birlikdə keçirilən Bakı Qida Hakatonunda Mingəçevir Dövlət Universitetinin iki gənc əməkdaşından ibarət olan komandamız uğurla iştirak edərək birinci yerə layiq görülüb. Gənclərin irəli sürdüyü yeni təklif kənd təsərrüfatı məhsullarının daşınması zamanı ortaya çıxan çətinliklərin aradan qaldırılmasına hesablanıb. Kənd təsərrüfatı məhsullarından olan meyvə tərəvəzlərin uzaq məsafələrə daşınmasında yaranan fasilələr onların mənzil başına çatmadan xarab olmasına gətirib çıxarır. Yeni təklif olunan texnologiya sayəsində fermer göndərdiyi məhsulun məsafə və məkanına uyğun olaraq temperaturunu müəyyənləşdirmək imkanı qazanır. Logistikada olan başlıca problemlər daşınma vaxtının qeyri-müəyyənliyi, rütubət, daşınmaya sərf olunan əlavə xərclər və ən əsası da təchizat zəncirlərinin idarə olunmasıdır. Təklif etdiyimiz həllər daşınmanın real vaxt ərzində izlənilməsinin həyata keçirilməsi, inventarların, yəni daşımada olan konteynerlər olsun, istər digər avadanlıqlar olsun, onların tətbiq vasitəsilə real vaxt ərzində izlənilməsi. Yükdaşımada təklif edilən yeni texnologiyanın tətbiqi, zaman və mobil məlumat əlaqəsi ilə həyata keçirilir. Bu sahədə kənar müdaxilələrin qarşısının alınması, kiber təhlükəsizliyi məsələləri də nəzərə alınıb. Logistikada mobil idarə etmə, vahid server vasitəsilə həyata keçiriləcək. Bu da istər ölkə xaricinə, istərsə də ölkə daxili daşımaları nəzarət etməyə imkan verəcək. İstər xarici ölkələrdən deyək ki, Azərbaycana gələn daşınmalarda, istərsə də ki, yerli daşınmalarda həddindən artıq deməli, daşınma zamanı problemlər var idi və daşınma zamanı yaranan bu problemləri heç bir şirkət olsun, deyək qurum olsun öz öhdəciyinə götürmürdü və nəticədə yəni ki, zədə alınmış məhsulu alıcı üzərində qalmış olurdu və bu artıq böyük artıq problem olmağa başlamışdı. Biz bu problemin həllində öz layihəmizi artıq inkişaf elətdirdik və inşallah ki, bizə təqdim olunan bu belə deyim də toxumu, yəni investisiya toxumunu biz doğru formada, doğru şəkildə istifadə edə biləcəyik. Hakatonda birinci yerə layiq görülən Mingəçevir Dövlət Universitetinin gənc əməkdaşlarından ibarət AgriInova komandası 5000 avro qazanıb. Daşqın Abdullayev, Elşən Əhmədov, Mingəçevir.